Naxçıvan Televiziyası və Azərbaycan Respublikasının Medianın İnkişaf Agentliyi təqdim edir. Media Plus layihəsi informasiya cəmiyyətində media savadlığının artırılması, gənclərin və geniş auditoriyanın düzgün, məsuliyyətli və tənqidi düşüncə ilə media məzmununa yanaşmasını təşviq etmək məqsədi daşıyır. Videonu like etmişsiniz. Like? Bəli, like tıklamaq yəni. Tıklamaq? Bəli. Baxın, hörmətli tamaşaçılar, ilə biz bu dəfə Media Plus layihəsində ana dilinin istifadəsi mövzusunu müzakirə edirik. Media işçisinin ədəbi dil normalarına pozmasına bəhanə ola bilməz. Dilin vəziyyəti bərbad vəziyyətdədir. Orada dildən demək olar ki, xaotik şəkildə istifadə olunur, heç bir normaya əməl olunmadan istifadə olunur. Ancaq gəlin onu da etiraf edək ki, bütün məsuliyyəti medianın üzərinə də yıxa bilməlidir. Və ən vacib məsələ, bu prosesin qarşısını kim almalıdır? Burada valideynlərin də üzərinə çox böyük bir məsuliyyət düşür. Çünki evdən danışıq tərzindən, danışıq üslubuna mütləq fikir vermək lazımdır. Məsələ sadəcə ana dili qaydaları ilə bağlı deyil. Bu həm də yanaşma, seçim və məsuliyyət məsələsidir. Bəs görəsən media ana dilinin qorunmasında nə dərəcədə rol oynayır? Ümumiyyətlə, bu bir mənalıdır ki, kütləvi informasiya vasitələri digər peşələrlə nisbətdə dilə təsir gücü daha çoxdur. Yəni, bu bir reallıqdır. Ancaq biz bunu kütləvi informasiya vasitələrinin öz fonunda dəyərləndirsək, mən deyərdim ki, xüsusilə televiziya və radio əsas paya sahibdir. Nəyə görə? Çünki burada açığı bizim qaçınılmaz məsuliyyətlərimiz var. Mən istərdim ki, bu məsuliyyətləri ilə iki faktorda xüsusilə dəyərləndirim. Baxın, birinci növbədə peşə məsuliyyətimiz var. Yəni, jurnalistin işi sadəcə dildən informasiyanı çatdırmaq vasitəsi kimi başa düşülməməlidir. Axı, həm də o dil vasitəsi ilə bir model rolunu oynayır, bir nümunədir. Bunun özlüyündə ədəbi dil normalarının qorunması məsuliyyəti ilə birbaşa olaraq bizim işimizə yüklənir və hətta deyərdim, ilk bəndlərdən birinin yerini tutur. Daha sonra təbii ki, bizim bir ictimai məsuliyyətimiz var və bundan da irəli gələn bir mədəni öhdəliyimiz var. Bunu necə açıqlayaq? Baxın, bugün ədəbi dil normaları daha çox harda pozulur? Şifahi dildə pozulur. Bilirik ki, dialektlər, şivələr, alınma sözlər istifadə olunur. Bu da normaldır, yəni qaçınılmazdır. Ancaq əsas məsələ buradadır ki, şifahi dili istifadə olunan bəzən bu yanlışlıqları nə dərəcədə jurnalist, televiziya və radioya gətirir. Bax, burada artıq problem yaranır. Çünki şifahi dildə olunan bu səhvliklər televiziyada norma ola bilməz. Deməli, burada bir orta yolu tutmaq lazımdır. Təbii ki, şifahi dillə də efir dili arasındakı ən uyğun orta yol ədəbi dil normalarından keçir, etibarlı yol budur və onun düzgün bilinməsi, doğru yerində tətbiqi də işi tamamlayır. Müasir media və ünsiyyət mühitində ana dilimizin pozulma hallarının artması artıq təsadüfi görünmür. Bu diqqətsizlikdir, yoxsa laqeydlik? Mən qeyd edərdim ki, elə bunu da ayrıca izah etmək gərək. Birinci elə biz diqqətsizlik aspektindən başlayaq. Gəlin etiraf edək, bugün rəqəmsallaşma dövrüdür. Texnoloji yeniliklər biz istəsək də, istəməsək də həyatımıza mütləqdir ki, yeniliklər qatır. Texniki vərdişlər qatır deyək. Daha çox bilirik internetdəyik, sosial media segmentindəyik və burada da qısaltmalar var, alınma sözlər var, müəyyən ifadələr, qarışıq ifadələr vardır və təbii ki, bu da dilə təsirsiz keçmir, dilə də təsir edir. Hətta deyərdim, çox təəssüf olsun ki, biz qeyd edirik internet, sosial media segmenti bu geniş bir platformadır. Burada da artıq bir şəxsin məsuliyyətindən daha çox biz sistemli, kütləvi bir proses görürük. Hətta bunu belə ifadə eləmək olar ki, sanki cəmiyyətin yeni davranış dili formalaşır. Nə qədər yaxşı formalaşır, yanlış formalaşır, artıq bu təhlilə gedən bir prosesdir. Ancaq biz bunu media istiqamətindən dəyərləndirsək, deyərdim, hansı fondan baxsaq, heç bir şəkildə, heç bir səbəb media işçisinin ədəbi dil normalarına pozmasına bəhanə ola bilməz. Nəyə görə? Çünki bu kütləvi informasiya vasitəsində çalışan hər bir şəxs bilməlidir ki, birinci növbədə o cəmiyyət qarşısında məsuliyyət daşıyır. Yəni, az əvvəl vurğuladım, şifahi nitqdə bu istiqamətləri görə bilirik. Ancaq biz bu belə də olar
prinsipi ilə yanaşa bilmərik axı. Çünki televiziyanın öz qaydaları var, jurnalistikanın öz qaydaları var, məsuliyyətimiz var. Və əsas məsələ də odur ki, kütləvi informasiya vasitələrində olan danışıq dili daha çox kütləvi vərdişə çevrilir. Deməli, bu bizim qarşımıza o məqsədi qoyur ki, ədəbi dil normalarını düzgün bilək, yerində istifadə edək və digər peşə sahiblərindən elə bizim üzərimizə artıq yüklənən payda burada öz təsdiqini tapır. İzləyicinin zövqü dili müəyyən edir, yoxsa media zövqü formalaşdırır? Mən bu iki istiqamətin üzərində xüsusilə durmaq istəyirəm. Nəyə görə? Təklif edərdim, hətta bunları qarşı-qarşıya deyil. Biz vəhdət şəkildə dəyərləndirək. Çünki nə ayrılıqda izləyici zövqü dili formalaşdırır, nə də ki, medianın özü tam müstəqil şəkildə bu zövqə, belə deyək, 100%lik bir təsir edir. Ortaq bir maraq, ortaq bir iş ərsəyə gəldikdə ümumi vəhdətlə yaxşı bir məhsul ortaya çıxır. Baxın, bugün açığı çox təəssüflə deyirik ki, gündəlik həyatda biz xüsusilə gənclər tərəfindən Azərbaycan dilinin ədəbi dil qaydalarının gündəlik həyatda istifadəsində hardasa etinasızlıq hiss edirik. Bu da əcnəbi dilə olan marağın artması, xarici dillərin daha çox işlənməsinə gətirib çıxarır. Təbii ki, bu da normaldır. Bilirik, assimilyasiya gedir, dillər bir-birinə qarışır və yeni terminlər yaranır. Bunların istifadəsinə də ehtiyac vardır. Amma gəlin biz 18-19-cu əsr Azərbaycan ədəbiyyatına baxaq. O ədəbiyyatımızda bizim Azərbaycan dili necə səlis, necə dəqiq ifadə olunur. Deməli, bu sözlərin Azərbaycan dilində qarşılığı varsa, axı niyə istifadə etmirik? Diqqətimi çəkmişdi, məhz nitq mütəxəssislərindən biri demişdi ki, hər yanda istifadə olunur kalabalıq sözü. Axı Azərbaycan dilində qələbəli sözü var. Deməli, bunu bilmirik, istifadə etmirik. Diqqətsizlik faktorunu vurğuladıq. Laqeydlik məsələsində ona mən xüsusilə diqqət çəkmək istəyirəm ki, jurnalistikada jurnalistin laqeydliyindən ədəbi dil normasının pozulması faktorundan danışmaq qətiyyən mümkünsüzdür məncə. Artıq bu peşəkarlığa bağlanır. Yəni necə ola bilər ki, jurnalist ədəbi dil qaydalarını pozan hər hansı bir situasiya yaşaya bilər. Bunu biz hardasa bir diqqətsizlik fonuna bağlaya bilərik. Ancaq yumşaq mənada buna laqeydlik desək, sərt mənada bunu konkret bilgisizlik və savadsızlıq olaraq dəyərləndirməli. Çünki bu bir mənalı belədir. Axı peşəkar şəxs dediyin bilməlidir ki, onun işində dil nə qədər önəmli faktordur. Bugün bilirik ki, Azərbaycan televiziya məkanında kütləvi informasiya sahələrində müxtəlif islahatlar həyata keçirildi, bir çox verilişlər bağlanıldı. Hətta biz bu verilişləri baxırıq, illərin təcrübəsinə malik aparıcıların da siması olduğu verilişləri görürük. Təbii ki, buna bir mənalı yanaşmayanlar da var, fərqli düşüncələr var. Ancaq mən 15 illik təcrübəmə dayanaraq deyə bilərəm ki, buradakı əsas problemin kökündə dayanan, yəni fakt budur. Az əvvəl vurğuladım, bu məişət dili, məişət məsələləri gəldi efirə çıxdı. Və təbii ki, məsələlər çıxan zaman da artıq efir dili ilə məişət dili bir-birinə qarışdı. Bəzən burada qeyd olunur ki, televiziya rəhbərliyinin razılığı ilə bu proseslər cərəyan etdi. Ancaq mən deyərdim, studiyanın verilişin hakimi kimdir, aparıcıdır. Yəni, onu yönləndirməsi ilə bu danışıqlar cərəyan edirsə, deməli, artıq orada efir dili ilə məişət dili arasında balansı qorumaq da onun peşəkarlığından gözlənti deyilmi idi? Deməli, burada bir yanlışlıq yaranıb və bu özlüyündə artıq bütün kütləvi informasiya vasitələrində çalışan şəxslərə o, belə deyək, sifarişi verir ki, ədəbi dil normaları qəti şəkildə qorunsun və burada hansı ki o balans vardır, ona diqqətli yanaşılsın və düzgün şəkildə çatdırılsın. Ancaq gəlin onu da etiraf edək ki, bütün məsuliyyəti medianın üzərinə də yıxa bilmərik. Nəyə görə? Çünki bugün cəmiyyətdə bizim dilşünaslar var, dilçilərimiz var, ədəbiyyatşünaslar var, alimlərimiz, ən sadə halda desək, dil-ədəbiyyat müəllimlərimiz var. Yəni, yetərincə bu işlə məşğul olacaq istiqamətlər vardır. Tək media bunun bir istiqamətidir. Deməli, dilin saflığının qorunmasında bütün istiqamətlər əlbir olmalıdır. Daha açıq ifadə etsək, hər kəs əlini daşının altına qoymalıdır. Ulu Öndərin məşhur bir kəlamı var, deyir ki, dil mənim milli mənsubiyyətimdir. Yəni, burada hər bir şəxs fərd olaraq məsuliyyət daşıyır. Və nə qədər biz bu dilə hörmət etsək, dilimiz təbii ki, o qədər etibar qazanar və açıq desək, söz də öz dəyərini saxlayar. Bu sahədə vəziyyəti yaxşılaşdırmaq üçün hansı addımlar atılmalıdır? Sualınıza cavab olaraq, yəni mediada ədəbi dil normalarının qorunması ilə bağlı daha hansı işlər görülə bilər? Düşünürəm ki, bu islahatların istiqaməti genişlənməlidir.
Belə deyəndə baxıram, mən təhlil edirəm mediada yayılan informasiyalarda. Əsas istiqamət olaraq deyilir ki, yenə də kütləvi informasiya vasitələrində çalışan heyətlə bağlı ciddi nəzarət sistemi qurulmalıdır. Ancaq mən deyərdim ki, axı, niyə mətbəxdən başlamırıq? Yəni, bu telekanalları, işçiləri qəbul edən zaman birinci növbədə baxılmalıdır ki, bunun ali təhsili hansı ixtisasa dayanır, nə qədər media haqqında məlumatlıdır. Axı, hər bir peşənin ilkin təməli ali təhsildən keçir. Təbii ki, jurnalistika sahəsinə etiraf etməliyik ki, istedadla da bağlıdır, ancaq tək istedad o zənginliyi vermir. Burada intellektual düşüncə də mahiyyət kəsb edir, hər tərəfli bilik lazımdır, vizual görüntü lazımdır. Bütün bunların fonunda düşünürəm ki, dəyərləndirilərək bir komissiya heyəti, işçi qəbulunu həyata keçirməli. Daha sonra bu işçi heyəti nə qədər efir üçün yararlıdır. Təbii ki, bu hər bir kanalın öz daxili işidir. Ancaq bu da diqqətdə saxlanılmalı və sonda qeyd olunan məsələ efirdə ədəbi dil normalarına nə qədər diqqət yetirilir, bununla bağlı islahatlar daha da ciddiləşdirilməlidir. Məsələn, biz daha çox görürük hansı verilişlərin reytingi qeyd olunur. Əslində, burada axı biz o islahatı bilmirəm, mən hələ ki görməmişəm, hansı verilişlərdə mövzu tam şəkildə açılır, qonaq düzgünmü seçilib, aparıcı dil normalarına nə qədər diqqət yetirir və yaxud dəvət olunan qonaq mövzuya nə qədər uyğundur. Nə üçün qonaq istiqamətini deyirəm? Televiziya təbii ki, kollektiv işdir, kollektiv məhsuldur. Görünən sima aparıcıdır və bütün oxular da aparıcıya yönəlir. Ancaq həqiqətdə axı onun arxasında geniş bir kollektiv dayanır. Redaktorun da burada öz məsuliyyəti var, prodüserin də öz məsuliyyəti var. Seçilən qonaq da ədəbi dil normalarının təbliğatında bir funksiyası var. Bu paralellik nəzərə alınmalıdır. 100%lik balansı bölsək, hərə müəyyən qədər faiz daşıyıcısıdır və burada da düşünürəm ki, yenə də ciddi islahatlara ehtiyac vardır. Qeyd etdiyim istiqamət mətbəxdən başlayıb, orta mərhələdə hər kanalın öz daxili funksiyası buna ciddi nəzarət yetirməli və daha sonra da efir məkanlarına konkret işini bilən peşəkar şəxslər cəlb olunmalıdır. Çünki mən inanmıram ki, peşəkar bir şəxs ədəbi dil normalarının pozulmasına laqeydlik dərəcəsində yanaşsın. Yenə qeyd edirəm, bunun artıq başqa bir adı olmayacaq, savadsızlıq və bilgisizlik olacaq. Bəs gəlin bu məqamda öyrənək görək, efir dili ilə ədəbi dil arasındakı fərqlər nə dərəcədə qəbul olunanda? Bu gün bilirsiniz ki, dünyada qloballaşma prosesi gedir və bu qloballaşma prosesinin xalqların milli mənəvi dəyərlərinə çox güclü təsiri var. Təbii ki, bunların içərisində dilin də çox önəmli yeri var. Dillərimiz də bugün təkcə bizim yox, bütün dünya xalqlarının dilləri təhlükə ilə qarşı-qarşıyadır, müəyyən təhdidlərlə qarşı-qarşıyadır və bu baxımdan da efir bugün dilin təbliğində çox önəmli bir vasitədir. Məsələn, əvvəllər deyək ki, insanlar dili daha çox kitablardan öyrənirdilər, mütaliə yolu ilə öyrənirdilər, amma bugün insanlar dili daha çox televiziyadan, mediadan öyrənirlər. Bu baxımdan da efir dili ilə ədəbi dilin arasında uyğunsuzluqların olması yaxşı qiymətləndirilən hal deyil. Efir dili sırf təmiz ədəbi dil olmalıdır, çünki insanlar bu dili özlərinə nümunə kimi qəbul edirlər və burada səsləndirilən faktları insanlar norma kimi qəbul edərək asanlıqla mənimsəyib, asanlıqla da yaya bilirlər. Bu baxımdan da ədəbi dilin normaları bugün efirdə, mediada, istəyir yazılı media olsun, istəyir televiziya olsun, burada çox ciddi şəkildə qorunmalıdır ki, biz düzgün ədəbi dili dinləyicilərə, izləyicilərə təqdim edə bilək. Nəticə olaraq dillə bağlı yanlışlıqlar kütləvi hal alıb yayılmasın. Sosial media dilinin ənənəvi mediaya təsirini necə qiymətləndirirsiniz? Bugün bilirsiniz ki, dil mediada, düzdür, mediada demək olmaz ki, dil yarıtmaz vəziyyətdədir. Burada elə, məsələn, jurnalist televiziyası var ki, burada dilin vəziyyəti nisbətən qənaətbəxşdir. Amma qeyri-jurnalist televiziyasında, yəni bizim bu şou proqramlarda dilin vəziyyəti bərbad vəziyyətdədir. Orada dildən demək olar ki, xaotik şəkildə istifadə olunur, heç bir normaya əməl olunmadan istifadə olunur. Jargonlar, şivə faktları kütləvi şəkildə medianın dilinə gətirilə bilir. Bu baxımdan da sosial medianı xüsusi qiymətləndirmək lazımdır, xüsusi bunun haqqında danışmaq lazımdır. Çünki sosial mediada dilin vəziyyəti bərbad bir vəziyyətdədir. Buradan bilirsiniz ki, cəmiyyətin hər cür üzvü istifadə edir. Savadlı insanlar da istifadə edir, savadsız insanlar da istifadə edir.
Ona görə də sosial mediada dil normaları çox ciddi şəkildə pozulur, müxtəlif qısaltmalara yol verilir, əcnəbi dillərdən bura kütləvi şəkildə sözlər gətirilir, dilimiz üçün norma sayılmayan müəyyən hallar var ki, sosial mediada bunlar geniş şəkildə istifadə olunur. Amma bura belə ciddi şəkildə belə bir nəzarət mexanizmi olmadığına görə bura müdaxilə eləmək çox çətindir. Burada əsas yük düşür hər bir vətəndaşın özünün üzərinə. Hər bir vətəndaş burada öz məsuliyyətini hiss etməlidir. Bura vətəndaşlıq mövqeyindən yanaşaraq dilin normalarından düzgün şəkildə istifadə etməyə çalışmalıdır. Bu gün dilin vəziyyəti ilə bağlı çox geniş ictimai müzakirələr gedir. Bilirsiniz, bizim son dövrlərdə bir neçə dəfə ölkə başçımız da dil məsələlərinə öz münasibətini bildirib. Bir dəfə Azərbaycan Milli Elmlər Akademiyasının 80 illik yubileyində bununla bağlı cənab prezident fikirlərini səsləndirdi. Daha sonra ilin əvvəlində media nümayəndələri ilə görüşdə bununla bağlı müəyyən fikirlər səsləndirdi və ondan sonra bu sahədə sanki bir tərpəniş, bir oyanış baş verdi və bununla bağlı ictimai müzakirələr başladı. Jurnalistlərə çoxlu təlimlər keçirildi və s. Və təbii ki, indi bu gün dillərin hər birində problem var, bizim də dilimizdə problem var, amma bu sahədə işlər gedir, dil tənzimlənir. Dil həm özünü tənzimləyir, həm də cəmiyyət tərəfindən və dilçi alimlər tərəfindən tənzimlənir. Müşahidə olunan problemlər daha çox fərdi yoxsa sistemli xarakter daşıyır? Burada təbii ki, fərdi məsələlər də var, bəzi sistemli məsələlər də var ki, bunları bu gün qabartmaq vacibdir. Bu gün media dilin ən yaxşı təmsilçisidir, dili ən yaxşı nümayiş etdirəndir. Burada dil təkcə nümayiş olunmur, burada həm də dil tənzimlənir, həm normallaşır. Ona görə də bu gün bu sahədə medianın üzərinə çox böyük yük düşür. Bu sahədə əsas aparıcı qüvvə bu gün mediadır və əgər biz nəzərə alsaq ki, bizim dilimizin gələcək modeli bu gün medianın dilindədir. Yəni media bu gün dildən necə istifadə edirsə, bizim dilimiz gələcəkdə o şəkildə olacaq. Ona görə də bu barədə medianın üzərinə xüsusi yük düşür. Amma təbii ki, burada təkcə jurnalistlərin də üzərinə yüklənmək olmaz. Burada jurnalistləri yetişdirən ali məktəblərin də böyük rolunu qeyd etmək lazımdır. Hətta orta məktəblərin də rolunu qeyd etmək lazımdır ki, kiçik yaşlarından biz uşaqlarımıza ədəbi dilimizin normalarını mükəmməl şəkildə mənimsətməyə borcluyuq ki, onlar gələcəkdə hər hansı peşənin sahibi olurlarsa olsun, o cümlədən də jurnalist kimi fəaliyyət göstərəndə ədəbi dilimizin normalarını mükəmməl şəkildə bilsinlər. Bu vəziyyətdə medianın məsuliyyətini necə qiymətləndirirsiniz? Təbii ki, bu vəziyyətdə medianın üzərinə çox böyük məsuliyyət düşür. Onlar ədəbi dilin normalarını cəmiyyətin içərisində yayırlar. Mən bayaq da dedim ki, media bu gün elə bir sahədir ki, o qədər cəmiyyət üzərində böyük təsir gücünə malikdir ki, media çox geniş bir auditoriyaya xitab edir. Onun qədər başqa heç bir elə bir platforma yoxdur ki, cəmiyyətə bu qədər xitab eləyə bilsin. Ona görə də medianın cəmiyyət üzərində çox güclü təsiri var və bizim jurnalistlərimizin, bizim televiziya aparıcılarımızın, mediada çıxış eləyən hər hansı bir şəxsin, nitqində səslənən hər hansı bir dil faktı cəmiyyət tərəfindən norma kimi qəbul olunur. Onlar onu əsas meyar kimi götürürlər və düşünürlər ki, əgər bu televiziyada səslənibsə və yaxud da qəzetdə bu şəkildə yazılıbsa, demək ki, doğru variant budur. Ona görə də mediada çox vacibdir ki, bu gün bizim dilimizin orfoqrafiya qaydalarına, orfoepiya qaydalarına düzgün əməl olunsun. Bilirsiniz, bizim cəmiyyətimiz, bizim gənclərimiz, məsələn, deyək ki, dilimizdə vurğunu yaxşı bilmirlər. Ona görə də sözlərin səslənməsində çox ciddi qüsurlar meydana çıxır. Amma mediada bunların düzgün variantı səslənsə, cəmiyyət bunu düzgün şəkildə mənimsəyib, əks edib bu şəkildə də yaya bilər. Bunun üçün də təbii ki, həm burada bir vətəndaşlıq mövqeyi lazımdır, həm bizim jurnalistlərimizin dil hazırlıqları gücləndirilməlidir. Eyni zamanda media ilə cəmiyyət arasındakı əlaqə düzgün şəkildə qurulmalıdır. Bizim media nümayəndələrimiz, bizim dilçi alimlərimizlə koordinasiyalı şəkildə işləməlidirlər. Təbii ki, bir insan dillə bağlı, dilin hər hansı bir ədəb dil normaları ilə bağlı bütün faktları bilməyə bilər. Amma əvvəlcədən bunu onlar özləri üçün aydınlaşdırmalıdırlar ki, bu efirdə, yazılı mediada, sosial mediada düzgün şəkildə səslənsin, düzgün şəkildə getsin ki, cəmiyyətin göz yaddaşında həmin o dil faktı düzgün şəkildə həkk olunub qala bilsin. Artıq
artıq 1-2 səhvdən yox, ana dilimizin pozulmasından danışırıq. Bəs bu dilin dəyişilməsidir, yoxsa laqeydlik məsələsi? Və ən vacib məsələ, bu prosesin qarşısını kim almalıdır? İxtisasdan asılı olmayaraq, bilirsiniz ki, Azərbaycan dilində işgüzar və akademik kommunikasiya fənni yalnız jurnalistika ixtisası deyil, hətta tibb ixtisasında belə tədris olunur. Aydın bilirsiniz, mən bu fənni konkret tədris edən müəllimlərdən biri kimi tibb ixtisasına 3 il ardıcıl tədris eləmişəm və hətta tibb ixtisasına təhsil edən tələbələr məndən soruşurdular ki, nə üçün biz bu fənni? Biz həkim olacaq. Yəni bizim əsas öyrənəcəyimiz dil latın əlifbası, latın dilidir və biz reseptləri də bilirsiniz ki, bunlar artıq o dildə yazırlar və mən hər dərsimdə tibb fakültəsinin tələbələrinə də həmişə aşılayırdım ki, sizin işiniz xəstələrlə ünsiyyət qurmaqdır. Sizin hər biriniz, məsələn, sabahları böyük bir məsul vəzifələrdə irəli çəkilə bilərsiniz. Bir xəstəxananın baş həkimi ola bilərsiniz, səhiyyə naziri ola bilərsiniz, müəyyən klinikanın sahibi ola bilərsiniz. Siz bu Azərbaycan dilində sənədləşmə işləri olsun, rəsmi sənədləşmə olsun, işgüzar sənədləşmə olsun, bunları hər bir vətəndaş bilməlidir. Bu orfoqrafiya qaydalarına necə əməl olunmalıdır və bu tələbatdır. Bu bizim gündəlik həyat tərzimizdir. Bunun ixtisasının asılı olmayaraq bütün vətəndaşlar bilməlidir. Çünki əgər bir tələbə, hər hansı bir ixtisasda təhsil alan bir tələbə bu gün ərizə yaza bilmirsə və yaxud da bir ərizədə 5-6 orfoqrafik səhifə yol verirsə və bu artıq onun Azərbaycan dili ilə bağlı hazırlığının olmaması deməkdir. Biz bu dili yalnız jurnalistika ixtisasında və ya ədəbiyyatda tədris etmirik. Bütün Azərbaycan vətəndaşları öz dilinin saflığını qorumalıdır, öz dilinin tələblərinə riayət etməlidir. Bunu yalnız ali məktəbdə təhsil alan tələbələr deyil, hər bir vətəndaş bu qaydalara riayət etməlidir. Amma çox təəssüflər olsun ki, hal-hazırda texnoloji inkişaf da bu dilimizin saflığı ilə bağlı apardığımız mübarizədə bizə sanki süni maneələr yaradır. Tələbələr ana dilinin düzgün istifadəsinə nə dərəcədə diqqət yetirirlər? Türk serialları, türk musiqiləri, Türkçə kanallarının da bununla bağlı təsirləri böyükdür. Amma eyni zamanda rusizmlər var. Yəni rus dili ilə bağlı olan dilimizə keçən sözlər var ki, burada vapşe, uje kimi sözlər, xaladilnik, məsələn, dayanacağı astanovka kimi. Yəni bunlar artıq bilirsiniz ki, 70-ci il biz uzun müddət Sovet İmperiyasının tərkibində yaşadığımıza görə, yəni bizim dilimizə avtomatik olaraq rus dilindən keçmə sözlər də var. Amma müasir dövrdə, mən sizə deyərəm, son 5 ildə, 6 ildə bu sosial medianın sürətlə inkişafı ilə əlaqədar olaraq dilimizə texnoloji terminlərlə yanaşı, məsələn, texnoloji terminlər nə deyirik? Məsələn, biz hər hansı bir post paylaşırıq, post sözün özü də İngilis dilindən bizim dilimizə keçmə sözdür və bəyəni sözünü demirik, yəni bəyənmək sözündən istifadə eləmirik. Biz hamımız deyirik ki, like eləmirsən, bu gün like sözü İngilis dilindədir və yaxud da bu gün biz Reels paylaşırıq. Reels bu da artıq bilirsiniz ki, Reelslər məşhurdur, sosial mediada bu cür balaca kiçik saniyəli video çəkilişlərdir ki, bunları bir Reels olaraq paylarıq və ya blog çəkmək, blog yazmaq, blog yaratmaq və ya vlog çəkmək. Hashtag sözünün özü də bizim dilimizə əcnəbi dillərdən keçən bir sözdür və bu da sırf texnoloji inkişafla bağlıdır. Amma sırf texnoloji inkişafla bağlı olmayan sözlər də var. Məsələn, əvvəllər biz gənclər bir-birlərinə doğum günlərində ad gününüz mübarək sözünü yazırdılar, doğum gününüz mübarək sözünü yazırdılarsa, indi artıq sadəcə happy birthday və yaxud da HBD kimi ifadələrini bunu məhdudlaşdırırlar və yaxud da okey sözü bu dövrdə, müasir dövrdə fikri daha qısa, lakonik ifadə eləmək üçün yaxşı yazmaq əvəzinə biz hamımız avtomatik okey sözündən istifadə edirik. Mən bir pedaqoq olaraq bununla bağlı təbliğat işlərinin aparılması üçün müxtəlif mühazirələr, televiziya verilişlərinin hazırlanması, qəzet materiallarının yayımlanması və ya müxtəlif çıxışlarda biz təbii ki, bunları aşılayırıq gənclərə və cəmiyyətə aşılayırıq ki, hansı normalara riayət olunmalıdır, dilimizin saflığı necə qorunmalıdır, dilimizin zənginliyi, yəni biz bir vətəndaş olaraq mən bir dilimi zənginləşdirmək üçün, dilimin təbliğatını aparmaq üçün dünya səviyyəsində hansı işləri görməliyəm. Burada valideynlərin də üzərinə çox böyük bir məsuliyyət düşür. Çünki evdən danışıq tərzindən, danışıq üslubuna mütləq fikir vermək lazımdır. Dilimizin saflığını qoruyaq, bu məsuliyyəti dərk edək və onu gələcək nəsillərə bu cür saf və zəngin ötürə bilək. Bəli, hörmətli tamaşaçılar, beləliklə də görürük ki, məsələ sadəcə ana dili qaydaları ilə bağlı deyil. Bu həm də yanaşma, seçim və məsuliyyət məsələsidir.